İmam-ı Zaman aleyhisselamın tacil zuhuruna salavat zikir edin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnnehu hayrun nasirin ve mu'in. As-salatu was-salamu ala sayyidina wa nabiyyina wa tabibi qulubana wa shafi'i dhunubana Abul Qasim Mustafa Muhammad. Allahumma salli ala Muhammad wa ali Muhammad wa ala alihi at-tayyibin at-tahirin al-ma'sumin سيما بقية الله الأعظم أرواحنا له الفداء رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي قال الله تعالى في كتابه المبين أعوذ بالله من الشيطان الرجيم وما خلقت الجن والإنس إلا ليعبدوني Sadakallahul Aliyyul Azim. Ma'lumdur ki Hazreti Ebu Abdullah Hüseyin Aleyhisselam'ın bu musibetli günlerinde, bu çetin vaxtlarında bizde cam olmuşuq bu məclisə ki istirik Hazreti İmam Hüseyin Aleyhisselam'a əza saxlamaqla Peyğəmbər, Ali Peyğəmbərin nəzərini özümüzə cəlb edir. Mən elə gəl bu səs çox eyxoludur. Ona görə də biraz rahat dör danışmaq. Mümkünsə buna bir dənə şəfaat eləyən olsun. Allah təbarəkə və təala bu dünyanı xəlq eləyib. Bu aləmi xəlq eləyib. Bu aləmin yaranmağında məqsəd özü ki buyurur, mən gizli xəzinə idim, istədim özümü göstərəm, özümü aşkar eləyəm, insanı xəlq elədim. Baxırıq ki, o insan da adi insan deyil. O insan da hörməti həddindən artıq lazımdır, vacibdir. Və o şəxsə görə Allah təbarəkə və təala bu aləmi xəlq eləyib ki, Mirazda səs eşitdi. Lovlak, ləma xələqdül əflaş. Ya Resulallah, sən olmasaydın, mən yeri göyü yaratmazdım. Bu əflakı yaratmazdım. Yaratmaqdan məqsədim budur ki, sənə xatır xəlq eləmişəm. İndi biz İmam Hüseyin əleyhissalamı necə əza saxlamayaq? Necə İmam Hüseyin əleyhissalamı əza saxlamayaq ki, Allah təbarəkə və təala bu aləmi Peyğəmbərə xatır, Peyğəmbərin ailəsinə xatır yaradıb və biz də Peyğəmbər və Ali Peyğəmbərin, necə deyərlər, məclisində, əza məclislərində iştirak eləməyək. Məsələ buradadır ki, Allah təbarəkə və təala xəlq elədiyi bu aləmdə bir məsələ var, vilayət məsələsidir. Uzun sözün qısası vilayət məsələsidir. Bu vilayət məsələsində əgər insanlar o vilayəti qəbul eləsələr, bütün məsələlər həll edir. Ona görə insan biraz düşünməlidir, daşınmalıdır və hansı yolla olursa olsun, imanla, təqvanla bu vilayət məsələsini insan ələ gətirməlidir. Bəqərə surəsinin 2-ci ayəsində Quran buyurur: "Zalikal kitabu la rayba fi hudan lil muttaqin allazina yu'minuna bil ghayb ve yuqimuna salat mimma razaqnahum yunfiqun." Allah təbarəkə və təala ki, heç şəkk şübhə yoxdur ki, bu Qur'an-ı Kerim hidayət eləyəndir. Hidayət eləyəndir. Bu Qur'an-ı Kerimdə heç bir şəkk şübhə yoxdur. Bu Quran hidayət eləmək üçün gəlir və hidayət eləməyi də bacarır. Kimlər ki Quranı oxuyurlar, hidayət olurlar. Kimlər ki oxuyurlar, hidayət olurlar, səbəbi var. Niyə həmin onlardan birincisi buyur ki, əlləzinə yuminunə bil qeyb. Birincisi odur ki, insan gərək qeybə iman gətirə.
Desək ki, Allah qeybdədir, xeyr, yalan sözdür. Allah qeybdə deyir ki, özü Quran-ı Kerimdə buyurur ki, Allahın nuru səmavat vəl ərz. Allah yerin göyün nurudur. Əgər nurdan qəşəng bir şey yeryüzündə olsaydı, Allah Taala onunla tanıtdırardı özünü. Nurdan qəşəng bir şey olmadığına görə Allah Taala əyandır. Yəni Allahın nuru səmavat vəl ərz, Allah yerin göyün nurudur. Açıq aşkardır. Qeyb nədir? Qeyb ona deyirlər ki, var. Görsənməyə də qüdrəti var. Yəni Allah var. Amma görsənməyə Allahın cismi yoxdur ki, bədəni yoxdur ki. Biz də o birisilər kimi demirik ki, 5-ci gün gəlir yeryüzünə, nə bilim, göy adamsız, Allahsız qalır, filan olur, nə bilim, nə, əli var, ayağı var, gözü var, burnu var, qaşı var. Yox, o Allaha, o özümüz içərimizdə çəkdiyimiz Allaha bizim etiqadımız yoxdur. Onların inandığı Allaha bizim etiqadımız yoxdur. Biz müşrik olarıq onda, onların inandığı Allaha inansaq. İbn-i Teymiyyə nə? Kimdir ki, özündən əqaid düzəldə və biz də gedib ona qulluq eləməli? Xeyr. O Allahdan danışırıq ki, o Allah yerin göyün nurudur. Və yerin göyün nuru olan Allah təbarikə və təala qeybət deyə bilmərik. Qeyb odur ki, bir var, görsənəndir və özü görsənmir. Və yaxud da ki, Allah qoymur görsənməyə, İmam Zaman əleyhissalam kimi. Əllədine yu'minuna bil qeyb. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, orada ki buyurur o şəxslərdən başqa ki, onlar qeybə iman gətirib, o qeybdən məqsəd qaimi Ali Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem. İmam-ı Zaman aleyhisselam. Baxın, birinci gətirir əllədinə yuminunə bilği. Sonra gətirir namaz qılarlar. Sonra gətirirlər yediklərinə zəkat verirlər. Birinci namaz demədi. Birinci buyurdu ki, qeybə iman gətirərlər. O vaxtı, bu vaxtı İmam Zaman əleyhissalamdır, bu ayənin misdaqı da Əhl-i Beyt əleyhissalamdır. Qeybə iman gətirməkdən məqsəd, misdaq Həzrəti Əli ibn Əbi Talibin evlatlarıdır. Əvvəl buyurur ki, əgər qeybə inansalar, Əhl-i Beyti qəbul eləsələr, sonra namaz qılanlar. Onları hidayət edir. Sonra namaz qılanı hidayət edir. Sonra hidayət edir Allah təbarikə və təala yediklərindən sədəqə verən insanları. Yediklərindən taam verən insanları. Birinci namaz demir, birinci qeybi gətirir. Bilirsiniz niyə görə? Əgər insanın namazı ola, vilayət olmuyor, namaz dərdə dəymir. Birinci vilayət lazımdır, sonra namaz. Baxıb görürük Allah təbarikə və təalanın peyğəmbəri İmam Zaman barəsində hədis buyuranda buyurur ki, ümmətimin ən fəzilətli əməllərindən birisi, yox, əməllərin ən fəzilətlisi intizarul fərəc. İmam Zaman əleyhissalamın intizarını çəkmək. Əməllərin ən fəzilətlisi. Yəni namaz, namazdan da fəzilətli İmam Zaman əleyhissalamı gözləməkdir. O olmasa nə namaz? Oruc, orucdan da fəzilətli İmam Zaman əleyhissalamı gözləməkdir. Zəkat, zəkatdan da fəzilətli İmam Zaman əleyhissalamı. Niyə? Vəhy evinin adamıdır. Vəhy evinin sakinidir. Quran bunlara nazil olub. Bunların evində nazil olub Quran. Bunların evinə gəlib Quran. Sən mən başa düşə bilmərik ki, Quranı. Quranı Qasım, əvvəl kim cəhdə bu biraz yorucu olar. Quranı onlar başa düşürlər ki, bunların evinə nazil olub. Vəhy mələyi bunların evinə gəlib. Sən mən başa düşə bilmərik. Allah təbarikə və təala ona görə 14 dənə məsum göndərdi. Ona görə 124 min peyğəmbər göndərdi. Məsum olmalıdır, günahsız olmalıdır. Vəhyin üstünə qoyub öz sözlərində cəmaata deməməlidir. Vəhyin namusunu, qeyrətini çəkən insan olmalıdır. Əməllərin fəzilətlisi intizar fərəzi gözləməkdir. Niyə görə o gələcək? Bizə başa salacaq. Bu belədir, bu belədir, bu belədir, bu belədir. Biz bu günləri özümüzdən iddia ilə, özümüzdən nə bilim, Qurandan sübutlar gətirək, filan gətirək, Quranın zahirinə inanaq. Yox, qardaş, o Quranlar dərdə dəymirlər. Baxın Siffeyində, o birisində, nə bilim, Nəhrəvanda, harada. Görün, Quranlar necə rəftar elədilər.
Niye göre? Çünkü natiki Kur'an'dan ayrı düşmüşler. Samit-i Kur'an'ı da başa düşmediler. Bu Kur'an mürekkebden, kağızdan ibaret olan Kur'an'dı. Bu Kur'an o vakti Kur'an olur. O kadar onda hürmete binir ki bu peygamber bunu cemaate çatdırır. Peygamber bunu danışır. O da Hazreti Ali ibn Abi Talib dedi ki nizelere vurulan Kur'an'ları vurun. Natiki Kur'an menem. Salon. Onlar istediler Kur'an'dan suyu istifade etsinler. Kur'an hidayet edir. Ehl-i Beyt'e iman getir. Namaz kılcına, 7 günden de sedaka vericine. 7 günden de kömek ele giden kimlerese. Koyular az kalmasınlar. Ehl-i Beyt aleyhisselamın necə deyirlər, adet enenelerinden birisiydi. İmam Hasan, İmam Hüseyin aleyhisselam xəst olurlar. Atası Hazreti Ali ibn Abi Talib, Fatıma Zehra salamun aleyhi nəzr edirlər. Allah evladımız şəfa tapsın, oruç tutacaq. İftara yaxın bir nəfər qapını döyür, yemək istəyir. İftara hazırladıqları yemək verirlər ona. Daha yeməkləri yoxdur. O günlərdə az yatırlar. Quran nazil olur onların barəsində. Heç o birisilərin barəsində işitmişsiniz yox. Məsələn, Muaviyyədən bir dənə misal deyim. Peyğəmbər bir nəfəri göndərdi. Dedi, gedin Muaviyyəni çağırın. Dün Peyğəmbər çağırır. Gəldi, dedilər ki, Peyğəmbər səni çağırır. Oturub çörək yer. Dedi, gedin dün ki, Peyğəmbərə ki, çörək yerəm, indi gələ bilmərəm. Peyğəmbərin əmrindən çıxmaq olar. Peyğəmbər nədirsə Allahın sözüdür, Quran buyurur. İkinci dəfə yenə adam göndərdi, üçüncü dəfə yenə adam göndərdi. Neçə dəfə adam göndərdi, dedi, hələ yeməyimi qutarmamışam, yeyib qutarıb gələrəm. Peyğəmbər buyurur ki, Allahumma la təşbiyə bətinəm. İlahi, onun qarnını doydurma cinəm. Deyirlər, yirdi, doymurdu, amma yorulurdu, deyanırdı. Görün nə qədər fərqi var. Əhl-i Beyt əleyhümussalamın evində qardaş, o uşaqları bir başçılıq eləyin. Əhl-i Beyt əleyhümussalamın evində yemək hazırlanır. Az bir miqdarda özlərinə çatan qədər olanlarını bişirirlər. Ondan sonra da bir dənə bir nəfər qapını döyür aparıb verirlər ona. Amma bu birisi Əhl-i Beytin düşmənləri yillər doymurlar. Neçə cürə hər dəfə yemək pişirtdirərdilər. Oturardı, yiyərdi, doymazdı. Bu bizim ağalarımız, oğulların ağaları. Görün nə qədər fərqi var aralarında. Ona görə Əhl-i Beyt əleyhümussalamın ətəyindən tutmaq, Əhl-i Beyt əleyhümussalama yaxınlaşmaq və Allah təbarəkə və teala yeri göyü onlara görə xəlq eləyib və onlar bilirlər bu dünyada necə yaşamaq lazımdır. Mənim ixtiyarımda olsa dünya malı yığaram. Amma İmam Hüseyin əleyhissalamın ixtiyarında hər bir şeyini verdi. Mənim ixtiyarım olsa hələ yığaram dünyanı. Onlar bütün dünya azad onların gözündə yox idi ki. Nə qorxu vardı, nə hürkü vardı, niyə? Çünki Quran buyurur ki, Allahın övliyaları heç nədən qorxmurlar. Onlar üçün qəm, qüssə heç nə yoxdur. Bunlar Allahın dostları idi, bunlar Allahın övliyaları idi. Gərək bunların qapısından gedib Allahı tapasan. Ondan sonra Allahı tapanda rahatçılıq. Səlman, Əbu Zər, Miqdad, bunlar kimin yanında Əbu Zər, Səlman, Miqdad oldu? Peyğəmbərin yanında. Peyğəmbəri götürək, qoyaq qırağa, onlar kimidir? Yenə də əvvəlki kimi bütpərəs, otpərəs, nə bilim nə. Peyğəmbər gəldi, din gətirdi. Bunlar o dinin içərisində Əbu Zər, Səlman, Miqdad oldular. Peyğəmbər bunları hidayət elədi. Meysəm-i Təmmar, filan, Kümeyl ibn Ziyad. Kimin yanında Kümeyl oldu? Hazreti Ali ibn Əbi Talibin yanında. Yadınızda da o Bakılı alim Ayətullah Mir Hüseyin Badkubəyinin sözü deyir ki, bir gün yuxuda Hazreti Ali ibn Əbi Talibi gördüm, dedim, ya Əmir el-Muminin, sənin Əbəl Fəzlün fəzilət dedi, ya Səlman Farsi. O dedi ki, Seyyid, nə soruşursan, mənim Əbəl Fəzlim ya Səlman Farsi? Dedim, bəli ağa. Dedi, Seyyid, mənim Əbəl Fəzlim bir dəfə dünyaya baxsa dünyadakılar dönüb Səlman Farsi olar. Səlman Farsi bizim evimizdə Səlman Farsi olur. Beş qəbəl fəz sələvat. Allahümme salli ala Muhammed. Allahümme salli ala Muhammed.
Salman Farsi bizim evimizde Salman Farsi olup. Onlar bizden öğrenirler. Bizim gittiğimiz yollardan öğrenirler. Züheyr, Müslim ibn Osaca, Habib ibn Mezahir, kimler, John, hamısı İmam Hüseyin Aleyhisselam'ın yanında bir meqama yetişirler, bir derece yetişirler. Bakırsan Aşuran'ın akşamı birbirine zarafatlaşırlar. Habib ya Müslim ibn Osaca deyirler ki, niye zarafatlaşırsan? De, bilirsiniz ki ben zarafat ehli deyirəm. Ama gör hara gelmiş, hara gediriksa o peygamber bizi karşılayacak. İmam Hüseyin bunları çatdırmışdı o dereceye. Sabah biz peygamberle görüşürük. Necə peygamberle görüşürük? Ondan üstün ne var idi ki? Her bir şey onlar için ağrı, acı, başı, başlarının kesilmeyi, bedenlerinin ne bileyim doğranmağı gözlerinde yok idi. Onlarda bir şey var. Menden Allah razıdır. Peygamber razıdır ve zamanımda olan imam razıdır. İmam da razıdır. Buyurur ki, benim sahabelerim kimi heç bir sahabe yeryüzüne gelmeyeyim. Heç kimin sahabesi benim sahabem kadar diyor. Heç kimin sahabesi. Peygamberin de bəli peygamberin de. Ebu Zer harda dəfn olur? Rəbəziyə baxın. Kərbəlaya baxın. Həbibin Məzahir harda dəfn olur? Mədainə baxın. Kərbəlaya baxın. Müslim ibn Osaca harda dəfn olur? Görün nə qədər fərqi var. Görün nə qədər fərqi var. Onların məqamı ilə bunların məqamına baxın. Kərbəla şəhidləri barəsində İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, biz Əhl-i Beytlə bir yerdə Kovsər suyundan siqayət eləyəcəklər. Cəmaata su paylayacaqlar. Onlardan başqa heç bir şəhidlər üçün yoxdur. Əlləzina bəzalu muhacəhum dunəl Hüseyn əleyhissalam. Onlar ki öz ürəklərinin qidalandığı qanı İmam Hüseyn əleyhissalamın ayaqları altına tökdülər. Qidalandığı, ürəyin qidalandığı qanı. Ziyarət aşırı, əllədinə bəzalı, muhəcəhum, muhəcəhum, muhcəh, ürəyin qidalandığı qan. Tökdülər İmam Hüseyin əleyhissalamın ayağının altına. Bunlar kimin yanında öyrənmişdilər? Bunlar kimin yanında bu cürlə puxtələşmişdilər? Bunlar Peyğəmbərə, Ağlı Peyğəmbərin huzurunda bu dərəcə yetişmişdilər. Ya İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, əgər filan kəs olmasaydı, bizə Əhl-i Beytin hədisləri paylanmazdı. Üç nəfərin adını çəkir, sayır ki, bu ravilər olmasaydılar, imamın tələbələri olmasaydı, mənim cəddimin dinindən heç bir hədis qalmamışdı. Kimin yanında öyrənmişdir? İmam Cəfər Sadiq əleyhissalam. Ya İmam Həsən Əskəri əleyhissalamın zamanəsində, ya İmam Zaman əleyhissalamın qeybəti kübrasının suğrasında 4 dənə nəvvab-ı ərbə, 4 dənə o naiblər olmasaydı, imam kimlərə söz deyəcəkdi, kimlərə söz çatdıracaqdı, kimlər gəlib imam malını yığacaqdılar, bu məsələlərə insanlar necə öyrəşəcəklər? Gəldilər bir itdə İmam Həsən Əskəri əleyhissalamın huzuruna. Ya binə Rəsulullah, bizi ilə az görüşürsən, şiyələrinlə az görüşürsən. Aton da bu cür nə eləyərdi? İmam Hadi əleyhissalam da cəmaatla çox az-az görüşərdi. Niyə bizi ilə az görüşürsən? Dedi, bizim qayimimizin qeybət dövrü uzun olacaq. İstəyirəm öyrəşdirim sizi. İstəyirəm sizi öyrəşdirim. Amma yanında olan naiblərin nətli vasitəsilə Allah taala birdən aparmadı ki. Qeybəti suğra, sonra qeybəti kübra. Biz bacarmadıq saxlamağa. Bəşər imtihanından yaxşı çıxmadı. Qəti olaraq Ayətullah Bəhcət rəhmətullah əleyh buyurur ki, bəşər bu imamlar barəsində olan imtihandan çıxmadı. Möminlər, öz də belə möhkəm möminlər. Daha o belə quru möminlər yox, ha? Adam görəndə zikr edirlər, subhanallah, subhanallah, o möminlər yox, həqiqi möminlər, naumid olacaqlar onun gəlməyindən, deyəcəklər ki, hə, düz deyirlər də, daha gəlməyəcək, belə bir adam yox imiş, imam zamanı gəlməyə yox imiş, naumid olacaqlar, əllərin üzərindən sonra Allah göndərəcək, niyə? Var idi də yanında. Bu Allahın hüccəti olmasa insanların arasında yer, göy, hamısı bir-birinə dəyər. Vallahi yalan söz deyir. Allah qismət eləyər bir dəfələrində qismət eləməz. Bir dəfə qismət olar bu barədə danışarıq ki, necə olar yeryüzündə olmasa, necə yeryüzündə olmasa yer öz oxu ətrafından çıxar, aləm dəyişər bir-birinə, dəyər bir-birinə. Bir dənə misalı yadıma düşdü qoydum. Bir dənə misalı Kərbəladır. Bir dənə misalı Kərbəladır. İmam Hüseyn əleyhissalam şəhid oldu.
İmam Seccad Aleyhisselam huşa geldi. Durdu bir Zeynep'e dedi ki, kaldır o perdeni, kaldırdı. Baktı, vay vay vay, atasını mübarek başını izledi. Kırmızı külək, qara külək, alem, toz, torpaq, qan, hamısı qarışıb bir-birinə. İmam başını xeymədən çıxartdı ki, bütün aləmə, insanlara yox ha, bütün təbiyyətə aram olun, Allahın hüccəti mənim. Bütün hər bir şeyi götürdü öz nəzarəti altına. Atasının ki nəzarətindən bir neçə anlıq çıxdı, atası şəhid oldu, imam dedi ki, sakit olun mənəm. Əgər imam özünü tanıttırmasaydı, yer göy bir-birinə dəyərdi. And olsun Allaha bu cürnədir. Allah onlara görə xəlqilib, onlara görə saxlayıb. Onlar olmayandan sonra yeri göyün inir Allah Ta'ala. Yeri göyün inir, Allaha yer göy lazımdır. Budur ki, bu Əhl-i Beyt əleyhimussalamı tanımaq mühümdir. Onların barəsində öyrənmək mühümdir. Biz bunları o qədər lazım olan qədər dərk eləyə bilməmişik. Dərk eləyənlərdən Əllamə əmini, rəhmətullah ta'ala aleyh. Allah onu Fatimə-i Zəhranla məşhur eləsin. 24 saat vaxtın, 4 saatin yatardı, 20 saat kitab vərəqləyərdi. 20 saat şiyyə məzhəbinə xidmət eləyərdi. 20 saat. Baxın bir dənə, görün nə buydu işlər görürdü. Əl-Qədir. Ona bir dənə rəddiyə yaza bilmirlər. Onun yalanını yaza bilmirlər. Əl-Qədirə bir dənə yalan yaza bilmirlər. Bütün raviləri gətirir, bütün raviləri gətirir. Filan kəsdən, filan kəsdən, filan kəsdən, filan kitabda, filan kitabda, filan kitabda. Xidmət bu cür nədir? Biz boşa düşmürük ki, bu müqəddəsdir. Həddindən artıq din Allahın dinidir. Allahın da göndərdiyinə qiymət vermək lazımdır. O da mən deyir ki, İmam Hüseyin əleyhissalam qiymət verməsin. O mənəm ki, oturub oxuyuram, Quran-ı Kərimə əməl eləmirəm. Amma İmam Hüseyin əleyhissalam əməl eləyir. İmam Hüseyin əleyhissalam əmələn görsədir. İmam Hüseyin əleyhissalamın qanı, canı, ruhi, hamısı Qurandan yoğrulub. Odur ki, o əməl eləyirdi. Biz əməl eləmirik. Çünki onlar bilirlər onun qədrini. Onlar bilirlər və onlar görürlər, onlar tanıyırlar, onlar xəbərdardılar. Onlara mələklər nazil olurdu. İmam Zaman əleyhissalam nahiyyə-i müqəddəsədə İmam Hüseyin əleyhissalamın ziyarətnaməsini verib, o ziyarətnamədə deyir ki, salam olsun sənə, ey o şəxs ki, Mikail sənin beşiyini tərpədirdi. Dünyaya gəlib Cənab-ı Cəbrail aparır ki, mələklər onu ziyarət eləsinlər. Niyə? Din müqəddəsdir. Bu dinin, müqəddəs dinin yolunda qurban lazımdır. O da İmam Hüseyin əleyhissalam hazırdır. O da İmam Hüseyin əleyhissalam hazırdır. Necə lazımdır hazırdır? İlahi, Əkbər istəyirsən məndə. Əsxər istəyirsən məndə. Qasim məndə. Həbib məndə. Aqsaqqal istəyirsən Həbib. Cavan istəyirsən qalsın. Hər nə istəyirsən gətirmişəm. Təki bu din diri qalsın. Təki bu din salamat qalsın. Təki cəmaat içki içib namaz qılmasınlar. Yəzd-i Müaviyənin yolunu getməsinlər. Tanınsın, bilinsin. Ona görə hər bir şeyini verdi Allah yolunda. Özü də rahatçılıqla. Özü də rahatçılıqla. Baxmayaraq İmam Hüseyin əleyhissalama çətin idi. Həddindən artıq çətin idi. O qədər İmam Hüseyin əleyhissalama bu məsələlər çətin idi ki, İmam əleyhissalam Kərbəlada neçə yerdə ağladı. Neçə dənə hadisə baş verdi, ağladı. Neçə yerdə İmam, 10 yerdə İmam Hüseyin əleyhissalam xəcalət çəkdi Kərbəlada. Öz əhl-i beytindən. 10 yerdə də xəcalət çəkdi. 10 yerdə halı pərişan oldu. O hadisələri ki, gözü ilə görürdü, o hadisələri ki, yaşırdı, o hadisələri özü üçün bir problemi yox idi. Sahabəsi, əshabı gəlirdi, o şəhid oldu, onu aparırdı xeymiyə. Eləsi vardı ki, şəhid olurdu, imam gedirdi, başını alır dizinin üstünə can verirdi, yola salırdı, ondan sonra qayıdırdı. Gəlirdi, o şəhid şəhid oldu, onu öpürdü, qucaqlayırdı, bağrına basırdı, götürüb aparırdı. Bir şey yadıma düşdü. Yenə də rəhmətli Ayətullah Mir Hüseyn Badkubəyə bir gün Əmir Əl-Möminin bir gün İmam Hüseyn əleyhissalama buyurur ki, ya Əba Əbdillah, tarixdə, hədislərdə, tarixdə oxumuşuq ki,
Həbbin başın üstə gəldin, bütün şəhidlərin başın üstə gəldin, filan kəsin başın üstə gəldin, hamısını öptün, bağırma basın, heç yerdə yoxdur sən Həzrət Əbəlfəzl Əbbası öptün. Görün, nə qədər çətin idi İmam Hüseyin Əleyhisselamın. Allah heç yerdə tarixdə görməmişik ki, sən Həzrət Əbəlfəzl Əbbası öptün. Ağa buyurur ki, Seyyid, qardaşımın başına bir əmud vurmuşdular ki, onun sifətində yer yox idi axı mən onu öpüm. Həmçinin İmam Hüseyin əleyhissalamın. 34 dənə ancaq İmam Hüseyin əleyhissalamın başına nizə yarası var idi. 33 dənə də qılınc yarası var idi. Kim dözərdi buna? Kim səbr eləyə bilərdi buna? Kim buna təhəmmül eləyə bilərdi? Niyə? Din müqəddəsdir, din lazımdır, bu dini cəddin Peyğəmbər gətirib, asan gəlməyib Peyğəmbərə. Peyğəmbəri vurublar, dişin sındırıblar, hərama qarasında gedib etiqaf saxlayıb, ibadət edib, itaat edib, mələk nazil olub, mələk gedib, Allahın işi var, gücü var, din göndərib, bu dinin bir qayğısını çəkən lazımdır. Ona görə rahatçılıqla şəhid oldu. Ona görə bu dünyadan əl yumdu, getdi bu dünyadan, şəhid oldu. Sabahları hamımız şəhidir. Elə bil, ətlər ət maşında çəkilib. Elə bil, başlar nizələrin üstündə görürəm mən bu günləri. Narahat olmayın, ha? Narahat olmayın, qanımız yerdə qalmayacaq. Qaimimiz gələcək. O gəlib bizim intiqamımızı alacaq. Aşuranın axşamı, cəmaata dedi ki, narahat olmayın. İmam zaman gələcək, İntiqamımızı alacaq. Necə alacaq? Necə alacaq? Çox məsələlər var burada. Gələcək Kərbəlada bir inqilab eləyir. Kərbəlada bir-bir bütün şəhidlər gələcəklər imam. Rəcət. Kim desə ki, rəcət yalandı, 50 dənə Qurandan ayə gətirə bilərik rəcət barəsində. Elə biri, o balıq ki pişirmişdi Xızır əleyhissalamdan görüşə gedməyə Həzrəti Musa, Yuşə ibn-i Nunda yanın, dedi, o balığın dirilib suya düşməsi. Balıq dirilə bilir, insan dirilə bilməyir. Neçə dənə dəlil istə söz Quranı ki, 50 dənə dəlil var. Ümumiyyətlə, rəcət barəsində ayrıca bir kitab var. Hamısı gələcəklər, hamısından. Vay, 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 amma Kərbəla nə Kərbəla? Kərbəlada bəzi işlər vardı, bəzi məsələlər vardı ki, ümumiyyətlə insan üçün çətindir, ağırdır. Görün, indi İmam Zaman əleyhissalam nə çəkir? Görün, indi İmam əleyhissalam onları necə dərindən ki bilir. Ailələrinin sözüdür də, o ona deyib, o ona deyib, o ona deyib. İmam əleyhissalam görün, dərindən bilir ki, İmam Hüseyin əleyhissalam Kərbəlada nə çəkir? Biz elə möcüzələrdə, roza oxuyan rozada, hər baxı tarixdə filan dürədir, belədir, belədir danışırıq. Amma əsl həqiqəti görürsün nə qədər qarətin olmağı barəsində, qarət barəsində danışılır. Qarətdə belə oldu, belə oldu. Cəmaa tökür göz yaşını. İmam Zaman Əleyhisselamın ürəyi sakit olmur. Deyir, qarətin rozasını mən oxuyacağım. Siz bilmirsiniz orada nələr olur. Hələ bu qədər biz qarətdən ki danışırıq. İmam Əleyhisselam deyir, yox, qarəti mən gəlib danışacağım sizə. Siz bilmirsiniz qarətdə nələr olur, nə hadisələr baş verir. İmam Hüseyin əleyhissalamın Kərbəlada həddindən artıq çox, belə deyək də, İmam əleyhissalamın Kərbəlada həddindən artıq çox vidaları olur. Əhl-i Beyt əleyhissalamdan çox vidaları olur. Amma bir dənə vidası hamısı təsirlidir. Həddindən artıq təsirlidir. Amma bir vidası Həzrəti İmam Cəfər, İmam Səccad əleyhissalamla olan vidasıdır. Mən xahiş edirəm, İmam Hüseyin məclisində telefonları ya söndürək, ya xodun alaq, əgər belə də, da, bura məclisdir. Peyğəmbər, Ali Peyğəmbər gələr. İmam-ı əsrin, əgər ki bəqidədir nənəsi, alıb icazə o mövla gələr Hüseyin yasına. Bilin ki, hara gəlmişik. İmam əleyhissalam çox vidalar elədi. Dillər hər şəhidi aparanda, bayaq Hacı Əhliman buyururdu, hər şəhidi aparanda bəzi alimlər onu da bir vida kimi yazıb.
Bəzilərdə yazırlar ki, 14 dəfə İmam Hüseyn əleyhissalam vida elədi. Onlardan da axırıncısı İmam Səccad əleyhissalamdır. Allah mənə o qədər təsir elədi bu məsələ. İmam Zaman əlimizdən tuta inşallah bu məsələləri deyə bilər. 14-cü vidasında gəldi Həzrəti İmam Səccad əleyhissalamın xeyməsinə. Gəldi, oturdu İmam Səccad əleyhissalamın xeyməsində. İmam içəri gircəyin, İmam Səccad əleyhissalam huşa gəldi. Özündə döyürdü. Kərbəla hadisəsində İmam özündə döyürdü. Huşa gəldi. Baxdı, gördü, atası gəlir. Dedi ki, oğlum, agah ol, bil, başa düş. Məndən sonra imam sənsən, səndən sonra imam Baqirdir, Cəfər Sadiqdir, hamısın bir-bir saydı. Bu mənim əmanətlərim, bu mənim sözlərim, bu mənim tapşırıqlarım, bu mənim verdiyim, mənim boynumda olan vəzifələr, məndən sonra imam sənsən. Bu da Allahın nazil elədiyi Quran. O Quranı özün bilirsən necə icra eləmək lazımdır. Bütün sözlərini İmam Səccad əleyhissalama bir-bir dedi, danışdı. İmam Səccad əleyhissalam buyurdu ki, ya Əba Əbdillah, bu nə haldır mən səni görürəm? Elə bil qərib adamlar kimi danışırsan. Ağa İmam Hüseyn əleyhissalam buyurdu ki, bəli, mən bu günləri qəribəm. Ağa necə qəribsən? Dedi, bəli, mən bu günləri qəribəm. Həzrət buyurdu ki, əynə Züheyr, Züheyrəni. İmam Hüseyn əleyhissalam buyurdu ki, qəd qutil, öldürüldü. Ondan sonra buyurdu ki, əynə burayı, burayı hanı, dedi ki, o da öldürüldü. Əynə Həbib, Həbib ibn Məzahir ardadır. İmam əleyhissalam buyurdu ki, onu da öldürdülər. Ondan sonra buyurdu, əynə Müslim, Müslümanı, qəd qutil, bil olsəcə, qəd qutil. Əynə Con, qəd qutil, əynə Əmmiyəl Əbbas, Əmüm Əbəl Fəzlül Əbbasanı. İmam əleyhissalam buyurdu ki, qəd qutil, Həzrəti Əbəl Fəzlül Əbbası da şəhadətə yetirdilər. Bəs əynə Qasim, Qasim ardadır. İmam buyurdu, qəd qutil, əynə Əli Əsxər, Həzrəti Əli Əsxər anı, imam buyurdu ki, Əli Əsxəri də şəhid elədilər. Ondan sonra buyurdu ki, əynə əxi Əli, atacan, bəs qardaşım Əli Əkbər hardadır? İmam Hüseyn əleyhissalam demədi Əli Əkbəri də öldürdülər. Dedi, mənim balam, qulaq asınan, bu çöldə səndən, məndən başqa daha heç kim qalmıyor. Heç bir kişi qalmıyor. Bir sən qalmışsan, bir mən. İmam Səccad qışqırdı, əmmə Zeynəb, yaxın gəl. Həzrəti Zeynəb gəlir. Nədir qardaşın balası? Məni qaldır. Əsamı ver mənə, qılınc ver mənə. Atam qəribdir. Atam kimsəsizdir. Heç kimi qalmayıb yanında. Mən bu günləri gedim atama gərək arxa durum. Hamısı əlindən çıxıb. Qardaşım Əli Əkbər yoxdur. Əbəl Fəzlül Əbbas yoxdur. Hamısını İmam Səccad əleyhissalam saydı. Həzrəti Zeynəb dedi, qardaşım balası. Olmaz. İmam Hüseyn əleyhissalam buyurdu ki, Səccadım. Oğlum, axı məndən sonra bu imaməti neyniyək? Sən də getsən imaməti neyniyək? Odur ki, İmam Səccad əleyhissalam bir də huşdan getdi. Bir də huşdan getdi, bir də özünə gələndə gördü ki, yer göy hamısı dağılır. Qara külək, qırmızı külək, toz, tufan, qan, müsibət, hamı qarışıb bir-birinə. Dedi, əmmə Zeynəb, o pərdəni qaldır. Pərdəni qaldırdı, gördü atasını mübarək başını vırıblar nicələrin üstündə. Baxdı, dedi, vay, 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 gör iş hara gəlin, çıxdı, vay, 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 vay. Çıxdı, dedi, təbiəti ki, mənəm Allahın üzrəti, aram olun. Hamısını aram elədi, hamısını öz yerində otuzdurdu, hamısını sakitləşdirdi İmam Səccad əleyhissalam. Bütün məsələləri götürdü boynuna. Mərhum Ayətullah Seyyid Nuriddin Cəzairi bir kitab yazıb, Xəsaisüz Zeynəbiyyə. Bir dənə başqa bir kitab var, Xəsaisül Hüseyniyyə. İmam Hüseyn əleyhissalamın xüsusiyyətləri və Həzrəti Zeynəb salamın əleyhanın xüsusiyyətləri. Həzrəti Zeynəb barəsində yazır, İmam Hüseyn əleyhissalama Kərbəlada iş o qədər müsibətli idi ki, 19
19. xüsusiyyətdə yazır ki, İmam Hüseyn əleyhissalama iş o qədər müsibətli idi ki, Aşuranın günündə İmam Hüseyn əleyhissalam 10 dəfə 10 yerdə İmam Hüseyn əleyhissalam xəcalət çəkib. 10 yerdə İmam xəcalət çəkib. Birincisi orada idi ki, Həzrəti Əli Əkbər qayıtdı meydandan. Ata, bir az su varsa, bir az su ver mənə. Mənə bir qətrə su versin, mənə kifayət edir. İmam xəcalət çəkdi, başını saldı aşağı. Dedi, oğlum, qayıt, Cəddün Rəsulullahın əli ilə sirab olarsan. İkinci o yerdə idi ki, xeymələrə qayıtdı. Gəldi, necə Leylaya düşün ki, Əli Əkbərin şəhid oldu. Gəldi xeymələrə Həzrəti Leylanın qabağında başı saldı aşağı. Ben demədi ki, Əli Əkbər şəhid oldu. Yəni, demək istirdi ki, Leyla, mən də bundan başqa heç nə bacarmadım. Əli Əkbərin də getdi. Üçüncüsü o yerdə idi ki, Qasimin yanında xəcalət də oldu. Həzrəti Qasim əleyhissalam, Həzrəti İmam Hüseyin əleyhissalamı çağırdı. İmam getdi Həzrəti Qasimin huzuruna, amma heç nə eləyə bilmədi. Bir iş görə bilmədi ki, ona kömək eləsin. Heç nə eləyə bilmədi, odur ki, Həzrəti Qasim əleyhissalama onun yanında xəcalət də oldu. Və Həzrət buyurdu ki, Yəuzu əleyyə, yəni mənim əlimdən bir şey gəlmədi sənə kömək eləyəm. Əlimdən bir iş gəlmədi ki, mən bu günləri sənə kömək eləyəm. Dördüncüsü, vallaha adama təsir edir, Həzrəti Səkinənin yanında xəcalətli oldu. Həzrəti Səkinə xatun salamullah əleyhə, gəldi Həzrəti Səkinə ilə xudahafiz eləməyə, Həzrəti Səkinə İmam Hüseyin əleyhissalama buyurdu ki, Ruddənə ilə hərəmi cəddina. Ağa, ya Əba Əbdillah, bizi cəddim Peyğəmbərin hərəmlə doğru apar cinam. İmam əleyhissalam buyurdu ki, heç nə deyə bilmədi, başını saldı aşağı. Həzrəti Səkinə bir də qayıtdı, bizi qayıtarmədi, niyə? Biz burada qala bilmərik. İmam Hüseyin əleyhissalam heç nə demədi. O vaxt idi ki, Həzrəti Səkinə salamullahi əleyhə ikinci dəfə Həzrəti Səkinənin yanında xəcalətdi. Qayıtdı gəldi Həzrəti Əbəlfəzl Əbbasın başının üstündən xeymələrə tərəf. Xeymələrə tərəf gələndə Həzrəti Səkinə çıxdı. Atacan, əmimdən xəbər gətirmisən, başı saldaşa xəcalətindən. Day demədi ki, Həzrəti Əbəlfəzlim yoxdur. Gəldi Həzrəti Əbəlfəzlin xeyməsinin sütununu aşırtdı. Gəldi o sütunu aşırtdı, o sütunu aşırdanda yanı dedi ki, Səkinə, mənim bundan artıq daha sözüm yoxdur, Həzrəti Əbəlfəzl Əbbas da yoxdur. Beşincisi Həzrəti Əli Əsxərdən xəcalətli idi. Həzrəti Əli Əsxər qucağında vurulub, şəhid olub, İmam Hüseyin əleyhissalam qayıdır xeymələrə. 4 dəfə İmam Hüseyin əleyhissalam xeymələrə tərəf getdi, qayıtdı dala, gördü rübab diyanıb yolun üstündə. Gördü rübab diyanıb, 4 dəfə İmam Hüseyin əleyhissalam yoldan qayıtdı. 4 dəfə. Bir də qayıtdı, gördü rübab diyanıb, yenə qayıtdı dala. Bir də getdi, gördü rübab diyanıb, qayıtdı dala. İmam əleyhissalam 4 dəfə yoldan qayıtdı. Çox da İmam Hüseyin əleyhissalamın xəcalət çəkdi. Bir də ki, bütün əhl-i beytindən xəcalət çəkdi. Bütün ora gələn xanımların hamısından xəcalətli idi. Xəsasül Hüseyniyə kitab, Zeynəbiyyə kitabında yazır. Onuncusu da İmam Zaman bağışlasın, Həzrəti Zeynəbdən xəcalətli idi. Bilirsin, orada xəcalətli idi. Dillər Həzrəti mübarək başını, bax, Rozan buradaydı. Həzrəti İmam Hüseyin əleyhissalamın mübarək başını vurublar nizələrin üstünə, gətiriblər Əhl-i Beytin yanına. Bir-bir İmam Hüseyin əleyhissalamı balaca uşaqlara baxır, xanımlara bir-bir nizənin üstündə, qardaş o biri tərəfə çək, bir-bir o nizənin üstündə hamısına nəzər salır, gəlir Həzrəti Zeynəbə çatanda gözlərini yumur. Xəsasül Hüseyniyyədə yazır, Zeynəbiyyə kitabında Cəzairi yazır, Rəhmətullah Teala əleyh, yazır ki, Həzrəti İmam Hüseyin əleyhissalam, Aşura günü, Həzrəti İmam Hüseyin əleyhissalam Həzrəti Zeynəbdən xəcalətli idi.
Həzrəti Səkinə deyir. Deyir, Aşuranın günündə bir yuxu apardı məni. Yuxuda gördüm, o hadisələrin içərisində yuxu apardı məni. O kitabda yazıblar bu hədisi. Yuxu apardı məni. Yuxuda gördüm, həlam Fatimə-i Zəhradır. Cəddim Əmirəl-Mömin, cəddim Peyğəmbərdir. Anam Zəhradır, bir də atam Həzrəti Hüseyn əleyhissalamdır. Bir də bibim Zeynəb oradadır. İmam Hüseyn əleyhissalam başı salıb aşağı yerə baxır. Anam Zəhra buyurdu ki, ya Hüseyn, niyə başımı qaldırıb Zeynəbə baxmırsan? Bir də axı bir dənə yüş qoymuşam qalım Zeynəbin boynuna. Axı elə bir yüç qoymuşam xanım Zeynəbin boynuna, özümdə çıxıb getmişəm. Necə mən xanım Zeynəbə baxım? 84 nəfər uşaq, gəlin, ondan sonra balaca uşaqlar, xanımlar, 84 nəfər, 84-85 nəfər İmam Baqir əleyhissalamla. Deyir, tökülmüşdülər, qətligaha tərəf qaçırdılar. Gəldilər özlərini o vaxt yetirdilər ki, şümrün calisun ələ sədri, şümr oturub İmam Hüseyin əleyhissalamın sinəsi üstündə. Xanım Zeynəb salamunla əleyha dedi, şümr, nə iş görürsən, tanımırsan mənim qardaşım Əbu Abdillah kimdir? Tanımadın İmam Hüseyin əleyhissalamı. İmam Hüseyin əleyhissalamın taqəti yox idi danışmağa. Barmağı ilə işarə elədi ki, bacı Zeynəb apar uşaqları. Apar bura gələnlərin hamısını. Xanım Zeynəb deyir ki, arxaya uşaqları yığa-yığa gözümdə qalıb İmam Hüseyin əleyhissalamın mübarək vücudunda. Qayıdıram yavaş-yavaş dala ki, Allahın hüccəti də ona itaət edeyim. Onun qulluğunda diyanım. Allahın hüccətinin qulluğunda diyanım. Şümr oturub İmam Hüseyin əleyhissalamın sinəsi üstündə. İmam-ı zaman yalan qəlbimə qurban olaq ağa. Oturub İmam Hüseyin əleyhissalamın sinəsinin üstündə. İmam dedi ki, düş şümr, düş git. Deyə istərəm cəddimdən sənə şəfaət edirlər. Dedi, yox, Yəzidin pulları sənin cəddin şəfaətindən mənim üçün bahalıdır, istəmirəm. Dedi, cəddim Peyğəmbərdən eşitmişəm. Dərisi qırmızı, qara olan, qara ağ olan adam məlunun biri səni qətlə yetirəcək. O da bir xəstəliyə tuturmuşdu, dərisi hələ qara ağ idi bu cürlə. Deyir, nə cəddim mənim barəmdə deyib ki, ha, belə bir alçaq, özlə üzr istəyirəm, itə oxşayan bir insan səni qətlə yetirəcək. Dedi, bəli. Ondan sonra acığından düşdü o sinəsinin üstündən, qılıncını qoydu, yapışdı İmam Hüseyin əleyhissalamın çiynindən, imamı çevirdi arxası üstünə. Allah bir söz var, qorxuram da deməyə, oturtdu İmam Hüseyin əleyhissalamı, imamı əydi, başlarını qoydu dizinin üstündə, ondan sonra başladı imamı başını kəsmə. Ya Hüseyin! O mübarək başı kəsəndə bütün xanımlar hücum elədilər qətligaha tərəf. Əlində qılınc qoymurdu onlar yaxın gəlməyə. Heç kimi buraxmırdı. Heç kimi buraxmırdı ki, birdən o başı kimsə götürüb aparar. Dedi, mən özümə aparıb verəcəyəm İbn-i Ziyada. Allahümmə əccəl vəliyyikə əl-fərəc. Allahümmə əccəl vəliyyikə əl-fərəc. Allahümmə əccəl vəliyyikə əl-fərəc.